Salam, hər vaxtınız xeyir olsun. Toplumun nəbzi proqramına baxırsınız, verilişi mən aparıram. Şahnaz Bəylər qızı, bugün studiyamızın qonağı, Ümid Partiyasının sədri İqbal Ağazadədir. Xoş gördük sizi İqbal Bey. Sizinlə söhbətə başlayacaq. Bu arada tamaşaçılarımızdan bir xahişimiz var ki, verilişimizi bəyənin, paylaşın ki, daha çox tamaşaçı izləyə bilsin. Necə də kanalımıza, YouTube kanalımıza abunə olun. TikTok'daki tamaşaçılarımızı da salamlayırıq. Suallarınızı göndərə bilərsiniz İqbal Bey'ə. Və birazdan biz başlayırıq söhbət. Bir daha hatırladım, suallarınızı YouTube kanalımızın chat bölməsinə göndərmə imkanınız var. İqbal Bey ilə bugün gündəmdə olan bir çox məsələ haqqında danışacaq. İlk növbədə Qarabağdakı gərginlik, siyasi partiyaların qeydiyyatı, reyestrə düşməsi və həbslər, davam edən həbslərlə bağlı da danışacaq İqbal Bey ilə və başlayaq elə əsas Qarabağ məsələsindən. Amma öncə sizi təbrik edirik, reyestrdən keçdiniz. Və Qarabağ məsələsi. Bugünlərdə bir gərginlik var və son günlərdə müşahidə olunan budur ki, ABŞ-ın, Almaniyanın, Rusiyanın rəsmi şəxsləri Azərbaycan prezidentinə və yaxud da Xarici İşlər Naziri Ceyhun Bayramova zəng edərək danışıqlar aparırlar. Bir tərəfdən müharibə ehtimalı haqqında danışılır, bir gərginlik hiss olunur. Sizcə nə baş verir? Azərbaycan nəyə nail olmaq istəyir? Azərbaycandan gözlənilən nədir bugünlərdə? Təşəkkür edirəm. Əslində problem Ermənistanın sülh müqaviləsinə getməyə özündə cəsarət tapmaması oldu. Ermənistan içəridə hərbi və siyasi müxalifətindən, özəlliklə Rusiya meyilli və Rusiyanın nəzarətində olan hərbi və siyasi müxalifətindən çəkinərək Paşinyan bu məsələləri, danışılan prinsiplərin hamısından yavaş-yavaş geri durmağa başladı və Rusiya bu məsələlərdə daha aktiv rol aldı. Brüssel vasitəçiliyi və Vaşinqton vasitəçiliyi Ermənistan-Azərbaycan münaqişəsinin yeni bir mərhələsini, sülh mərhələsini hazırlamışdı və tərəflər prinsiplərlə razılaşmış kimi görünürdü. Hətta ərazi bütövlüyünü tanımaq və Almatı prinsipi ilə 86-16 min kvadrat kilometr Azərbaycan ərazisi, 29-19 min kvadrat kilometr isə Ermənistan ərazisinin tanınması ilə bağlı bəyanatlar da var idi və Azərbaycanın bugün Qarabağ İqtisadi rayonunda Azərbaycanın tərkib hissəsi olduğunu Ermənistan tərəfi təklif etmişdi və qəbul etmişdi. Paşinyan hətta bundan bağlı mövqe ifadə edəndən sonra Putin də ironik bir cavab vermiş ki, siz artıq bu məsələni həll etmiş kimi görünürsünüz. Amma bu Rusiyaya sərf etmirdi, çünki Rusiya Cənubi Qafqazdan çıxmaq təhlükəsi ilə üz-üzə qalırdı. Əgər konflikt həll olunarsa, Ermənistan-Azərbaycan münaqişəsi həll olunarsa, Rusiyanın bölgədə saxlayan heç bir amil ola bilməzdi və buna görə də Rusiya mütləq və mütləq vəziyyəti gərginləşdirməli idi. Buna görə də ilk növbədə Ermənistan daxilində vəziyyəti gərginləşdirərək Paşinyanı sülh müqaviləsi imzalamaq mövqeyindən geri çəkinməyə başladı. Ardınca Qarabağ İqtisadi rayonunda yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarını humanitar fəlakət adı ilə Azərbaycan Laçın keçid məntəqəsini qurandan sonra provokasiyalara cəlb etmək və humanitar fəlakət bir şovusu ilə tərəfləri oyuna çəkdi. Azərbaycan tərəfi öz mövqeyini hələ Laçına ilk sakinlər köçəndə Azərbaycan prezidentinin oradakı çıxışı zamanı qoyduğu mövqe ilə bəyan etmişdi və İlk növbədə də Rusiyaya ismarış göndərilmişdi ki, siz bundan sonra Azərbaycan ərazisində yerləşən sülhməramlı qüvvələrə yüklərinizi Dağıstandan Azərbaycana keçməklə Bərdə, Ağdam, Xankəndi yolu ilə daşıya biləcəksiniz. Bu mesajdan sonra Ermənistana da bir mesaj verildi ki, bütün humanitar yüklərdə, bütün əlaqədar təyinatlı hər hansı bir daşınmalarda Ağdam, Xankəndi istiqamətdən aparılacaq. Rusiya təbii ki, belə bir vəziyyətdə həm daxildə separatçılığı və ritorikaları kəskinləşdirdi separatçıların, həm də Ermənistanda Paşinyana təzyiq göstərilərək hərbi siyasi müxalifət Paşinyanın Qarabağı satdığı anlayışını yaradıb da orada da bir şov təşkil etdi və Paşinyan məcbur oldu artıq, oradan yük maşınlarını Azərbaycan sərhədinə göndərdi və vəziyyəti ondan da yeni bir mərhələyə qədəm qoydu. Və Paşinyan gördü ki, bu məsələdə bir az içərdəki vəziyyət bunun xeyrinə dəyişmiş kimi görünür. Çünki beynəlxalq təşkilatlar, həmçinin BMT-nin bilirsiniz təhlükəsizlik şurasında da bu məsələ müzakirəyə, dinləməyə çıxarıldı daha doğrusu. O dinləmədə də Azərbaycana
Laçın keçid məntəqəsini sərbəst açıb keçmək kimi bir tövsiyədə bulundular. Amma heç kim fərqinə varmadı ki, bir ölkənin keçid məntəqəsindən istifadə niyə sərbəst qaydada olmalıdır və o, həmin ölkənin qaydalarına uyğun həyata keçirilməməlidir. Mən başa düşürəm, bu konfliktli bir məsələdir. Mən başa düşürəm ki, tərəflər arasında daimi sülh yaranmayıb, lakin bununla belə Azərbaycan İlk dəfə olaraq müstəqillikdən bu yana 44 günlük savaşdan sonra birinci dəfə idi ki, Azərbaycan bütövlükdə Laçın, Kəlbəcər və digər bölgələrdə daxil olmaqla dövlət sərhədini bütün istiqamətlərdə tam şəkildə bərpa etmişdi. Çünki buna qədər müstəqillikdən bu yana bizim dövlət sərhədimizlə bağlı çox ciddi problemlər vardı. Özəlliklə may ayının 18-də Laçın işğal olunandan sonra 1992-ci ildə Azərbaycanın sonraki mərhələdə isə Qubadlının, Laçının, Kəlbəcərin və digər rayonların, Zəngilanın, Cəbrayılın işğalı həm İrandan, həm Ermənistandan sərhədimizi uzun illər nəzarətsiz sərhəd kimi xarakterizə etməyə imkan verirdi. İlk dəfə idi sərhədlərimiz bərpa olunmuşdu. Və sərhədlər bərpa olunanda da o sərhədlərdə ölkənin qanunları işləməlidir və Azərbaycan da bu istiqamətdə qətiyyətli mövqe qoydu. İndi tərəflər bu istiqamətdə Azərbaycanın danışıq aparmağa cəhd edirlər, amma danışıqların fərqli motivləri var. Ermənistan Rusiyanı cəzalandırmaq istəyir, Rusiya Ermənistanı cəzalandırmaq istəyir. Paşinyan ona tabi olmur və təhlükəsizlik məsələsində özəlliklə demək Rusiya bizim üçün tək tərəfli təhlükəsizlik təminatı verə bilmir və biz başqa ölkələrlə də birlikdə təhlükəsizlik təminatı almalıyıq. İqbal bəy, bu fikrinizə davam edərsiniz. Yer gəlmişkən soruşmaq istəyirəm sizdən. Deyirsiniz ki, Rusiya Ermənistanı cəzalandırmaq istəyir, təzyiq göstərir. Amma Ermənistan da bildiyi yolla davam edir sanki. Bəli, Ermənistan da bildiyi yolla davam edir, lakin çox təəssüflər olsun ki, o bildiyi yolun içərisində beynəlxalq hüquq normaları və prinsipləri yoxdur. Ermənistanı iki tərəfli yanaşır. Bilirsiniz, burada belədir, ya prinsipləri qəbul edəcəksən, universal dəyərlər deyilən dəyərləri qəbul edəcəksən, dövlət sərhədini necə ki bəyan etmişdin, tanıyacaqsan və separatizmi rədd edəcəksən və demokratik dünya dövlətlərinin siyasına çıxacaqsan ya da həm separatizmi dəstəkləyib də həm də demokratik olmaq, həm də demokratik dünyaya inteqrasiya etmək biraz çətindir və bunun üzərindən də özəlliklə Fransa kimi ölkələrdə tutaq ki, seçici sayının çox olması və orada spekulyasiya imkanlarının geniş olması seçici və namizədlər seçici və hakim partiya və yaxud da müxalif partiya arasında bu vəziyyətdən yararlanmağa çalışmayacaqsan. Çox təəssüflər olsun ki, Paşinyan da bu vəziyyətdən yararlanmağa çalışır və Paşinyan da çalışır ki, həm içəridə mövqeyini Qarabağa görə saxlamış olsun, həm də demək Rusiyadan qopmuş olsun. Amma nə qədər ki, qətiyyətli mövqe atılmayıb və Brüssel vasitəçiliyə keçirilən danışıqlarda 5 qəbul olunan prinsipi ərazi bütövlüyündən tutmuş kommunikasiyaların açılmasına və sərhədlərin alınması prinsipi ilə tanınmasına, sərhədlərin delimitasiya və demarkasiyasına və s. kimi bu tipli məsələlərlə bağlı razılıq əldə olunan məsələlər masada sülh müqaviləsi ilə nəticələnməyib. Hesab edirəm ki, hələlik ciddi nə Paşinyan bir uğur qazanacaq, nə də Cənubi Qafqazda elə bir ciddi sülh olacaq. Bəs Azərbaycan nə istəyir? Azərbaycan başa düşür ki, onun ərazisində bir ocaq yaradılıb və bu ocağı yenə də körükləyənlər, bu ocaqdan yenə də separatizm meyilləri ilə istifadə edib Azərbaycanın ərazilərini ya növbəti mərhələdə vaxt qazanaraq işğal etmək, ya da həmin əraziləri Azərbaycandan qoparmaq istəyən var. Azərbaycan da konyunkturaya, beynəlxalq konyunkturaya, Cənubi Qafqaz konyunkturasına və ayrı-ayrı dövlətlərin maraqlarına uyğun olaraq öz hüquqlarını təmin etmək barədə düşünür. Nə mümkündür, o qədər çox qazanmaq istəyir. İstər diplomatik masada, istər hərbi masada və Azərbaycan bu məsələdə olduqca haqlıdır. İqbal bəy, Azərbaycan bugünlərdə o hərbi masada nəsə qazanmaq üçün addım ata bilərmi? Azərbaycanın hərbi masada addım atması üçün hökmən qarşı tərəflərin addım atması lazımdır. Ya Ermənistanın addım atması lazımdır, çünki Azərbaycan heç vaxt bu məsələdə birinci olmayacaq. Qarşı tərəfin addım atması lazımdır. Ya demək, Xankəndində və digər dörd bölgəmizdə Azərbaycanın suveren hüquqlarının bərpa olunmadığı rayonlarda ya orada separatçılar hər hansı bir addım atmalıdır ki, Azərbaycan danışıqlarından daha çox hərbi ritorikaya üstünlük versin və hərbi addımlar atsın ya da Ermənistan sərhədi pozmalıdır. Bu iki hal olmasa Azərbaycan heç vaxt hesab etmirəm ki, birinci hər hansı bir halda hərbi əməliyyatlara başlaya bilər.
Bu arada tamaşaçılarımızdan bir ricamız var. Verilişimizi beğenin, paylaşın ki daha çox insan izləyə bilsin, daha çox tamaşaçıya çatsın. Eləcə də YouTube kanalımızın chat bölməsinə suallarınızı yaza bilərsiniz. Suallarınızı gözləyirik və studiyada söhbəti davam etdiririk. Müharibə ehtimalı haqqında çox danışılır. Siz də buna toxundunuz ki, Azərbaycan ilk növbədə bu addımı atmayacaq. Amma bilirsiniz, sosial mediada müəyyən işarələr, simvolikalar paylaşılır və s. müzakirələr gedir. Sizcə məqsəd nədir burada? Hər kəs psixoloji üstünlüyü birinci növbədə əldə etməyə çalışır. Və bilirsiniz ki, sosial şəbəkələrdən tək tərəfli qaydada istifadə yoxdur. Sosial şəbəkələr açıq şəbəkələrdir və istənilən ölkədən bunu izləmək mümkündür. Hər bir diplomatik və yaxud da hər bir uğurların əldə olunması üçün birinci növbədə psixoloji üstünlüklərə nail olmaq lazımdır. Mən bunu psixoloji üstünlüklərin əldə olunması qəbilindən hesab edən təbliğat materialı, həm də biraz da düşünülmüş təbliğat materialı hesab edirəm. Yəni, nəyə nail olur bundan? Psixoloji üstünlüyə nail olur. Bilirsiniz, qarşı tərəflərdə, Ermənistanın mediasını da, Qarabağda yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarının da ritorikasında son günlər 44 günlük savaşın təsirindən çıxma və sanki bir qisas, bir revanşizm elementləri çıxır və biz silahlanacaq, hər bir evdə silahımız var, hər bir ev sona qədər döyüşəcək və s. kimi ritorikalar var. Bunu da təbii ki, psixoloji üstünlüyünü yaratmaq lazımdır. Bu Ermənistanda var bu ritorika, yoxsa Qarabağda? Həm Qarabağda var, həm də Ermənistanda. Amma bu fikirdə var ki, artıq Ermənistan ordusu 2020-ci ildən sonra darmadağın olunmuşdu. Bu sürətlə toparlanması mümkün deyil və müharibəyə də hazır deyil. Bilirsiniz, bu ordunun toparlanması məsələsi biraz fərqli yanaşma və peşəkar yanaşma tələb edir. Mən keçmiş könüllü döyüşçüyəm və mən hər döyüşdən sonra hətta məğlub olduğumuz vaxtda belə çox qısa zamanda toparlanmaq imkanları var. O psixoloji toparlanmaqdan söhbət gedir. Digər tərəfdən biz onun arsenalının nə olduğunu, nizam-intizamın nə olacağını və s. biz indidən deyə bilmərik və hesab etmirəm ki, Ermənistan ordusu belə tez özünü reabilitasiya edib düzəldi bu cürda. Lakin psixoloji cəhətdən çox tez toparlana bilər və bugün onlar o psixoloji toparlanma mərhələsindədir və o mərhələdə də biraz hesab edirəm sosial şəbəkələrdə və həm də əhali arasında çox böyük üstünlüyə nail olmuş kimi görünürdülər son dövrlərdə. Xüsusilə Qarabağdan çəkilən video materiallar, sosial şəbəkələrdə ayrı-ayrı segmentlərdə yayılan materiallar onu göstərirdi ki, adamların sanki yeni bir müharibə əzmi var və sona qədər döyüşmək, buranı heç kimə verməyəcək, biz tabu olmayacaq, biz bura bizim ana vətənimizdir və s. kimi bəyanatlar durmadan sosial şəbəkələrdə yayılırdı. Və bu məsələdə qərbin münasibətini necə dəyərləndirirsiniz? Mən söhbətə başlayanda da dedim ki, son günlər qərbdən zənglər gəlir. ABŞ-ın dövlət katibi Antony Blinken də zəng eləmişdi prezidentə. Ümumiyyətlə, Almaniya, Rusiya rəsmiləri nə baş verir? Onların davranışını necə dəyərləndirmək olar? Çox təəssüflər olsun ki, qərb problemlərə hüquqi yanaşmır və Qərbin bu tipli konfliktlərə hüquqi yanaşmamasının nəticəsi əslində Rusiyanın post-sovet ölkələrində at oynatması ilə nəticələndi. Nə qədər ki, Asetiyaya münasibətdə, Cənubi Asetiyaya, Abxaziyaya münasibətdə, Dnestriyanı bölgələrə münasibətdə, sonra 2014-də Qırımın ilhaqına, Donbasın ilhaqına, Luqansk və Donetskin ilhaqına, bəyanatlardan o tərəfə keçməyən mövqə qoymadılar, danışıqlar üçün şərtlər qoydular, sərt addımlar atılmasının tərəfdarı olmadılar və hər kəsi danışıqlar yolu ilə bu məsələni həll edin deyə bir bəyanat verəndə Rusiya 2022-ci ildə Ukrayna ilə müharibə vəziyyətinə gəldi. Hüquq bir mənalı şəkildə deyir, ya tanıyacaqsan, ya tanımayacaqsan. Nə qədər ki, siyasi maraqlar kontekstindən yanaşırlar məsələlərə, bu tipli konfliktlər uzanacaq. Mən başa düşürəm, hər kəsin marağı var, hər kəs hər hansı bir bölgədə özünün dövlət marağını və yaxud da milli mənafilərini, maraqlarını təmin etmək üçün çaba göstərir və bəyanatları da buna uyğun formalaşdırır. Lakin bununla belə hüquq ali olmayanda sonra o maraqlara özü də ciddi ziyan görür. Necə ki, Ukraynada bugün təkcə qərbin maraqları deyib, tövlükdə post-sovet ölkələrinin maraqları hamısı zərb altında qaldı, Ukraynanın özü zərb altında qaldı. Bugün qərb Ukraynaya hücum edən Rusiyanı təcavüzkər adlandırırsa, onun analogiyası Qarabağda baş verir. Onun analogiyasını Ermənistan eyni qaydada
Azərbaycana qarşı həyata keçir, bir ərazini qopartmaq istəyir. Necə olur Donetskda, Luganskda keçirilən referendumlar qeyri-qanuni hesab oluna bilir, Kırımda keçirilən referendum qeyri-qanuni hesab edir ki, mən də qeyri-qanuni hesab edirəm. Kimin harada yaşaması onun hələ başqa dövlətə birləşməsi üçün əsas vermir və orada da hər hansı bir referendum keçir. Amma Azərbaycan ərazisində biz oturub bunu danışmalıyıq və buna bir mənalı qiymət verilmir. Bunu bir mənalı olaraq tanımırlar. Mən sizə deyim, uzun illər Birləşmiş Millətlər Təşkilatında və ayrı-ayrı demək, beynəlxalq təşkilatlarda Azərbaycanın ərazi bütövlüyünü həmişə açıq saxlayıblar, çox şübhə ilə yanaşırılmış kimi, gözlər bu konfliktli zona və s. kimi qiymətləndiriblər, heç vaxt bir mənalı mövqə qoymayıblar. Yalnız Paşinyanın Qarabağ Azərbaycanın tərkib hissəsidir və Azərbaycanın ərazi kimi tanır bəyanatından sonra retorikalar bir qədər dəyişmişdir, xüsusilə Brüsselin və Vaşinqtonun vasitəçiliyindən sonra. İkinci bir tərəfdən, Rusiya Ukraynada işğalçıdır, bunu hamımız bilirik, biz də bilirik, dünya da bilir. Rusiya işğalçıdırsa, Qarabağda Rusiya sülhməramlı ola bilməz. Mümkün deyil. Bir ordunun bir yerdə işğalçı, bir yerdə sülhməramlı kimi qeyd olunması və həm də onun orada saxlanılması üçün çaba göstərmək də bu çox ciddi problem. Bu durumda nə eləmək lazımdır? Bu durumda Qərb Ermənistanla dəstək verdiyi həm də Paşinyan hökumətindən çox açıq danışmalıdır. Azərbaycanda separatizmi dəstəkləməyən mövqü qoyacaqsan, açıq bildirəcəksən, sona qədər gedirsən və Dağlıq Qarabağ, keçmiş Dağlıq Qarabağ ərazisində yaşayan erməni əsrli Azərbaycan vətəndaşlarına da reinteqrasiya imkanlarını artırmaq və onların Azərbaycana inteqrasiya etməsi üçün fərqli imkanlar açılması baxımından mövqələr ifadə edilməlidir. Daha Fransanın meri qalxıb gəlməməli ki, Arçaq və maşında üzərində yazmamalıdır ki, Arçağa biz yardım aparırıq, Arçaq müstəqil dövlətdir və yaxud da Arçaq iz Armeniya yazıb şuarlar səsləndirilməməlidir. Bir dövlətin rəsmisi bu cür mövqə ifadə edəndə orada separatizmin qarşısını almaq çox çətin olacaq. Ona görə Qərb bu məsələlərdə ikili mövqədən də çəkilməlidir və nəticədə Rusiya ilə eyni cəbhədən çıxış etməməlidir. Rusiya da eyni cür çıxış edir. Rusiya da Qarabağ məsələsində Paşinyan deməyənə qədər Rusiyada həmin mövqeni belə biz kəlpətindən alınmış kimi daimi qoparmaq istəyir. Rusiya da deyirdi ki, Qarabağın statusu sonraki məsələdir, qalan məsələlər həll olunmalıdır və s. Rusiya ilə eyni mövqedən çox təəssüflər olsun ki, çıxış edirlər. Azərbaycan eyniməlidir bu durumda? Azərbaycan bu durumda bütün gücünü ortaya qoyub, bütün diplomatik səyləri ortaya qoyub, Qərbin Paşinyan hökumətinə təsir imkanları olduğu üçün separatizmi rədd edən Rusiya qoşunlarının 2025-ci ildə Azərbaycan və Cənubi Qafqazdan çıxması üçün bu münaqişənin həlli istiqamətində Azərbaycanın ərazi bütövlüyü və erməni əsrli Azərbaycan vətəndaşlarının Azərbaycan cəmiyyətinə inteqrasiyası üçün bütün imkanları açıq edib də sülh müqaviləsinin imzalanması üçün mövqələrini möhkəmlətməlidir və Qərblə xüsusilə açıq danışmalıdır ki, bu məsələ Paşinyan hökuməti istəməzsə, Paşinyan ciddi və sərt addımlar atmayacaqsa bu məsələ ilə bağlı mümkün olmayacaq. Azərbaycan onda hər qarşısında qalır. Sizcə, demək, ilk baxışda rahat görünür ki, hə? Rahat deyil bu problem, çox narahat problemdir və uzun illərin, yüz illərin problemidir az qalır. Hələ Ukraynada bir qədər zəifləsə də bu müharibədə, amma Rusiya yenə də Cənubi Qafqaz dövlətləri üçün güclü bir dövlətdir. Çox güclü dövlətdir. Ordusu, gücü öz yerində qalmaqdadır. Bu durumda rahatçılıqla 2025-ci ildə demək, Rusiyanın sülh məramların Qarabağ bölgəsini tərk etməsini gözləmək nə qədər realdır. Düz Azərbaycan rəsmiləri çox belə asanlıqla deyirlər ki, 2025-ci ildə çıxacaqlar, çünki bəyannamədə qeyd olunub və s. beyləxir. Birinci beynəlxalq konyukturanı indidən dəyərləndirmək çətindir. 2025-ci ildə Rusiya-Ukrayna cəbhəsində nə baş verəcək, ona qədər Rusiyanın mövqeyi, Rusiyada hakimiyyət dəyişikliyi, Rusiyanın qərb ölkələri ilə, özəlliklə NATO ölkələri ilə münasibəti necə olacaq, Türkiyənin regiona təsir imkanları necə olacaq, Azərbaycan bunun altı yapısına hazırlayır indidən. O dövrdə nə olacaq, onu həmin dövr göstərəcək. Təbii ki, bugün Rusiya hələ güclü faktordur. Cənubi Qafqazda deyil, təkcə bütövlükdə postsovet ölkələrində, həm də dünyada faktordur, ciddi faktordur. Və o faktoru hələ yaradan qaldıram, amma qaldırmaq mümkün deyil. Amma hər halda Rusiya işğalçıdır.
Ve Rusya harda varsa orada gam var, orada gada var. Rusya harda varsa orada geri demokratiklik var. Rusya harda varsa orada insan haklarının bozulması var, muharebe var. Bunu herkes bilir ve bilir ki Cənubi Qafqazda da ve diğer bölgelerde de Rusya bircə sütunun üzerinde dayanır. Muharebenin ve separatizm sütunlarının. Rusiyanı saxlayan başka bölgelerde hiçbir sütun yoktur. Rusya o sütunları qurub evvelden separatizm ve muharebe situasiyasını o sütunların üzerinde de yaşayır. Biz o sütunları kesmeye bacarmalıyıq. Burada Ermənistanla Azərbaycanın üzerine büyük iş düşür. Ermənistan cəmiyyəti də, erməni əsilli Azərbaycan vətəndaşları da anlamalıdır ki, 100 illərlə gedən bu döyüşlərdə dəyişən çox az şey olub. Düzdür, Ermənistan üçün həvəsləndirici faktorlar çoxdur. Göyçə Zəngəzurun verilməsi, İravanın tabi olunması və onun yerində Ermənistan qurulması ve böyle bir illüzyon təsəvvürü yaradır ki, eğer tarixen bu nailiyyətlerimiz varsa, bunları elde edebilmişiksə, bunları Azərbaycandan alabilmişiksə, bu mərhələdə niyə də yox, niyə də Qarabağ almayaq, niyə də Qarabağ alınmasın. O dövrdə Birləşmiş Millətlər Təşkilatı, tanınmış sərhədlər, dövlətlərin münasibət sistemi, Azərbaycanın o cür gücü və yaxud Azərbaycanın müttəfiqlərinin Azərbaycana münasibəti, yeni dünya düzəni deyilən anlayış yox idi. Bugün sərhəd dəyişmək elə də sadə, elə də rahat məsələ deyil və Ermənistan bunu qəbul etməlidir. Və biz Rusiyanı regiondan birgə çıxartmaqla əslində Avropa Birliyi modelinə yaxın Cənubi Qafqaz Birliyi modeli yarada bilərik çox rahat. Və həm düşmənçiliyin üzərindən çox rahatçılıqla adlamaq mümkün olar, həm də iqtisadi, sosial güclərimizi paylaşaraq, demografik imkanlarımızı paylaşaraq regionu fərqli bir müstəviyə çıxarmaq olar. O müstəvi Avropa Birliyi müstəvisinə çox yaxın olar və burada konfliktsiz, əslində problemsiz turizm üçün, transit imkanları üçün, enerji resurslarının və transmilli layihələrin birgə gerçəkləşdirilməsi üçün çox böyük bir sahə yaradılmış olar. Cənubi Qafqaz yuvası yaratmaq olar. Əslində, təhlükəsizlik və sülh yuvası yaratmaq olar Cənubi Qafqazda. Əgər bu konfliktləri həll etmək üçün rəhbərlər və demək, siyasi demək, hakimiyyət özünün gücünü toparlasa, xalqı ilə açıq danışsa və Ermənistanda bugün heç kim çıxıb izah etmək istəmir. Çox az blogerlər var və yaxud da mətbuat nümayəndələri var ki, onlar deyir ki, dünyanın bu düzənini qəbul etmək lazımdır və Qarabağ Azərbaycandır, bu dəyişilməzdir, bunu heç kim də alıb verməyəcək. Bunu açıq danışmaq lazımdır. İqbal bəy, bilirsiniz ki, vaxtaşırı Brüsseldən belə çağırışlar gəlir. Cəsarətli addımlar atmalı çağırırıq sizi. Bu cəsarətli addımları atmaq təbii ki, liderlərin üzərinə düşür, siyasi hakimiyyətlərin. Amma əksər şərhçilər də bildirirlər ki, Rusiyanın Ukraynada mövqeyi aydınlaşmayan, yəni ki, müharibə başa çatmadan demək, iki ölkə liderinin hansısa cəsarətli addım atması real deyil. Siz elə fikirləşirsiniz? Yanlışdır. İki ölkə rəhbəri, əgər ortaq mövqelər və baxışlar olarsa, çox rahat addım ata bilərlər və Rusiya faktik olaraq ofsaytda qala bilər. Bilirsiniz, burada məsələ nədir? Məsələ Rusiya ya Ermənistandan istifadə edib, ya separatizmdən istifadə edib və nəticə itibarilə onun söykənə biləcəyi və yaxud onun maraqlarını ifadə edə biləcəyi tərəf olub. İndiyə qədər Rusiyanın maraqlarını ifadə edən ya separatizm olub, ya da demək Ermənistan dövləti olub. Xüsusilə 89-88-92-ci ilin iyul ayının 13-ünə qədər separatizmi dəstəkləyib. İyul ayının 13-ündən sonra Terpetrasyanın ilk dəfə prezident kimi Rusiya ilə danışıqları və 21 avqust 1992-ci ildə Gümrüdə Rus hərbi bazasının yaradılmasından sonra artıq tərəf müqabili Ermənistan olub və Ermənistan çərçivəsində məsələlər həll olunub. Əgər Ermənistan və Azərbaycan, bugün Azərbaycan necə ki indi deyir, açıq deyir ki, müvəqqəti Azərbaycan ərazisində yerləşən müvəqqəti sülhməramlar və onlar 2025-ci ildə Azərbaycan ərazisini tərk edəcək. Ermənistan bu həqiqəti dərk etsə ki, biz Azərbaycanla müqavilə imzalamalıyıq və Azərbaycanın ərazi bütövlüyünü tanımalıyıq. Necə ki bəyan ediblər həm Brüssellə, həm Vaşinqtonla. Və bu prinsiplərə doğru sürətlə həm də qətiyyətli addım atmış olsa, Azərbaycanın elə bir böyük istəyi yoxdur. Biz Ermənistan ərazisinə iddia etmirik. Söhbət delimitasiya və demarkasiyadan söhbət gedirsə, Azərbaycanın tutaq ki 7 kəndi bugün Qazax rayonu istiqamətindən, bir Naxçıvan istiqamətindən, səhv etmirəmsə 90-cı ilin yanvar ayının 27-sində Kərki işğal olunub, 91-ci ilin mart-aprel aylarında isə Qazaxın 7 kənd, 90-cı ilin mart-aprel aylarında isə Qazaxın kəndləri işğal olunub. Əgər bunlar ciddi
ciddi faktor kimi aradan qalxsa ki bunlar qaytarılmalıdır, bunlar Azərbaycan ərazilərdir və hətta bu 10 noyabr sazişində də öz əksini tapmışdı, sonra deyəsən çıxarıldı. Delimitasiya məsələləri, demarkasiya məsələləri də çətin məsələ deyil və tərəflər bununla razılığa gələ bilərlər. Söhbət iddialardan əl çəkmək və separatizmin arxasında durmamaq cəsarətini nümayiş etdirməkdir. Ermənistanda bunu Paşinyan hökuməti çox rahatlıqla edə bilər, əgər orada mövcud olan hərbi və siyasi müxalifət, özəlliklə Rusiyanın nəzarətində olan hərbi və siyasi müxalifətin təzyiq imkanları azaldılsa. Azərbaycan nədən əl çəkməlidir sizcə? Azərbaycan bununla bağlı Ermənistan-Azərbaycan münaqişəsinin tənzimləməsi ilə bağlı Azərbaycanın iddiaları böyük deyil və Azərbaycan hüquqdan o tərəfə heç bir şey qoymur ortalığa. Amma vaxtaşırı Qərbi Azərbaycan məsələsi və digər məsələlər gəlir gündəmə. Qərbi Azərbaycan məsələsi fərqli kontekstdə qoyulur. Qərbi Azərbaycan məsələsi bayaq qeyd etdiyim kimi psixoloji üstünlüklərdir və s. Lakin Qərbi Azərbaycan məsələsi davam edəcək. Bilirsiniz ki, Axısqa türkləri vaxtı ilə Gürcüstandan köçürülərək Orta Asiyanın çöllərinə sürgün edilmişdilər. Sonra Avropa Məhkəməsinin qərarı ilə bu məsələlərdə Axısqa türklərinin Gürcüstana qayıtması məsələsi qoyuldu. İndi o tipli məsələlər Azərbaycan tərəfindən də işlənilir. Ermənistan bunu da nəzərə almalı. Azərbaycan bundan əl çəkə bilər yalnız bir şərtlə. Qarşı tərəf, Ermənistan tərəfi ərazilərin tanınması ilə bağlı bir daha Azərbaycan ərazisində separatizmi dəstəkləməyəcəyi ilə və s. ilə bağlı öhdəlik götürsə, bu da danışıqlar predmeti ola bilər. Azərbaycan hələlik ərazi iddiası qoymuyor. Hə, biz bugün Zəngəzur məsələsini qoyuruq, biz koridor məsələsini qoyuruq və s. Mən elə bir model təklif etdim ki, elə sizlə də olanda, amma mən 2006-cı ildə faktik olaraq Amerika Birləşmiş Ştatlarında olarkən hətta Gürcüstan tərəfinin nümayəndələri ilə də bir yerdə bunu Harvard Universitetində biz təklif etmişdik. Mən o modeli sonra Avropa Birliyinin prezidenti ilə də müzakirə etmişdim Krakov şəhərində, Polşada. Cənubi Qafqaz modeli əslində, Cənubi Qafqaz Birliyi bütün konfliktləri və dediyimiz bütün aradan qaldıra bilmədiyimiz məsələlərin hamısını çözmüş məsələdir. Niyə sizcə Almaniya ilə Fransa bugün Avropa Birliyində kifayət qədər ciddi söz sahibi və həm faktik olaraq sahibləridirlər Avropa Birliyinin və hər şeydir. Sizcə Sar, Rur kömür hövzələri ilə, Erzas Lotaringiya ilə bağlı heç mi savaşlar olmuyor fransızlarının almanların? Olub. Demək ki, tarix hər şeyin üzərindən keçə bilir. Biz də keçəcəyik. Bugün istidir. Mən heç kim deməsin ki, bu qədər şəhidlərin, bu qədər qanın üzərindən keçmək mümkün deyil. Azərbaycan ilk şəhidlərindən biri mənim ailəmdən çıxıb. Biri Füzuli rayonunun isə birinci şəhidi mənim ailəmdən çıxıb. Mən şəhidliyində nə olduğunu bilirəm, qaziliyində nə olduğunu bilirəm, qaçqınçılığında, məcburi köçkünçülüyündə nə olduğunu bilirəm. Lakin biz bu konflikti gələcək nəslə buraxmamalıyıq. Bizim problemimiz bundadır. 1988-92-ci illərdə bu problem həll olunmuş olsaydı, 2000-lərin uşaqları 2020-ci ildə bu müharibənin ağracısının çəkməzdilər, onun valideynləri çəkməzdilər. Həyatlarını itirməzdilər. Həyatlarını itirməzdilər, əlil olmazdılar, zəlil olmazdılar, psixolojiləri körlanmazdı və s. Fərqli həyat tərzi keçirərdilər. Nə edək? İndi biz o düşmənçiliyi davam etdirməklə 20 ildən sonra yeni nəsli müharibə üçün hazırlayaqmı, yeni nəsli əlillik üçünmü, şəhidlik üçünmü və s. üçünmü hazırlayaq? Yox, biz dinc yanaşı yaşamanın perspektivlərini həm də milli və dövlət maraqları çərçivəsində düşünüb həll etməyi bacarmalıyıq. Bizim başqa yolumuz yoxdur, biz bunu həll etməliyik. Biz erməni ilə hətta dost olmaya bilərik, amma qonşu olmağa məhkumuq. Biz o qonşuluğu heç bir halda dəyişmək imkanımız yoxdur. Qonşuluq varsa, biz mütləq dinc yanaşı yaşamanın prinsiplərini, qarşılıqlı sülh şəraitində yaşamanın prinsiplərini, həm də mütləq və mütləq biz bunu tapmalıyıq. Həm də təkcə ermənilər üçün yox, özümüz üçün, gələcək övladlarımız üçün tapmalıyıq. Bugün mən təəssüflə övladı yaşında və görkəmində, yaşında deməzdim bəlkə, görkəmində şəhid anaları tanıyıram. Özləri övladdır, övlad yaşındadırlar. Bilirsiniz mi? Cavan-cavan gəlinlər, dul qalan gəlinlərimiz var. Şəhid anaları var. Bu sonsuza qədər davam etməlidir. Olmaz. Ona görə də mütləq və mütləq bu məsələdə bir cəsarətli addımlar atıb, növbəti mərhələdə Cənubi Qafqaz Birliyi ideyasını sülh və barış içərisində yaşamanın, dinc yanaşı yaşamanın prinsiplərini müəyyən etmək lazımdır və onun üçün də Cənubi Qafqaz Birliyindən yaxşı ideya yoxdur.
Demek keçek digər mövzulara, tamaşaçılarımızdan suallar gəlir. Mən suallara birazdan nəzər yetirəcəm, amma bu arada bir daha rica edirəm ki, verilişimizə yeni qoşulan tamaşaçılarımız kanalımıza abunə ola bilərsiniz, verilişimizi bəyənib paylaşa bilərsiniz ki, daha çox tamaşaçı izləyə bilsin və belə bir dəstəyinizə ehtiyacımız var. Və partiyanız qeydiyyatdan keçdi, söhbətə başlayanda mən bunu dedim. Əksəriyyəti ilkin mərhələdə yox cavabı verilmişdi, o cümlədən də sizə... Əksəriyyəti yox, hamıya. İstisnası oldu. Yap. Yox, yapa da verilmişdi. Yapa da verilmişdi. Bəli, yap da rejestr təsdiq olunmamışdı. Aha. İndi isə rejestrdən keçir partiyalar, amma aparıcı müxalifət partiyaları hələ ki orada yoxdur. AXCP-ni, müsavatı nəzərdə tuturam, realı nəzərdə tuturam. Necə baxırsınız buna? Necə deyərlərsiniz? Olur, mən aparıcı bilmirəm onlar kimi hara aparırlar, amma hər kəs 5000 üzvündən söhbət gedirsə, 5000 üzvü və təşkilat strukturlarından söhbət gedirsə, bugün Ümid Partiyasının təşkilat strukturları nə müsavatın, nə realın, nə dediyiniz kimi AXCP-nin strukturlarından zəif yox, bir neçə qat da güclüdür. Bu bir mənalıdır və bunu israrla deyilən... Bunu nəylə sübut edə bilərsiniz? Nəylə sübut? Mənim sübut ehtiyacım yoxdur bundan bağlı. Heç uzağa da getmiş. Son seçki, 2020-ci ilin seçkilərində müsavatın da nümayəndələri iştirak edirdi, realın da nümayəndələri iştirak edirdi. Hansı biri Ümid Partiyasının təbliğat apardığı kimi və seçicinin dəstəyini aldığı kimi bir kampanya apardı. Bir dənə nümunə göstərə bilməzsiniz. Heç kim göstərə bilməz Azərbaycanda. Hə, deyək ki, AXCP baykot eləmişdi. Müsavat ki, seçkilərdə iştirak edirdi. Real ki, iştirak edirdi. 2020-ci ilin 9 fevral seçkilərində Ümid Partiyasının seçki təbliğatı kimi və əhalinin dəstəkləməsi faktorun kimi bir dənə faktor qoysunlar. Heç uzağa getmək lazım deyil. Nə mən axtarım, nə siz axtarın. YouTube-a girin, bax. Parlamentdə neçə nümayəndəniz keçəbilir? Bizim parlament nümayəndə keçməməyimiz bizim zəif və yaxud da güclü olmağımızın dəlaləti deyil. Bu, fərqli bir şeydir. Azərbaycanda seçkilərə münasibətimiz də bəllidir. 2020-ci ilin seçkilərində də münasibətimiz bəllidir, digər seçkilərdə də münasibətimiz bəllidir. Bu, başqa bir mövzunun söhbətdir. Lakin söhbət partiyanın aparıcılığından gedirsə, mən bugün struktur etibarilə və təşkilatlanma regionlarda və yerlərdə vətəndaşların təşkilata baxışı nöqtəyi nəzərində Ümid Partiyasının gücü ikinci bir partiya tanımır. Heç bir halda. İstənilən partiya funksiyonerlərində, partiya funksiyonerlərimiz çıxıb bu barədə sözlə yox, rayon-rayon. Jurnalistlərin iştirakı ilə rayonlara gedə bilərik. Buyursunlar, monitoring edin, sizdə bir televiziya kanalısınız, bir kütləvi informasiya var. Adını siz qoyacaqsınız rayonun, Naxçıvanla başlayın, Lerikə qədər. Deyin ki, gedirik rayon təşkilatlarınızın üzvlərini və yaxud da rayon təşkilatlarınızın özünü toparlayın orada, biz də gedirik. Aha, siz dediniz ki, AXCP-dən daha... Düzmü başa düşüm, qat-qat güclüdür Ümid Partiyası. Amma məsələn, AXCP üzvləri həbs olunur, vaxtaşırı, qərargahı yoxdur, ciddi problemləri var. Amma bununla belə vaxtaşırı, indi son bilir demirəm, aksiyalar keçirməyə cəhd göstərir, etirazını çatdırır hansısa formada. Ümid Partiyasının bu cəhdlərini görmürük. Əgər bu strukturu varsa, niyə meydanlara çıxa bilmirlər, niyə güc qoya bilmirlər ortaya? Nəyə güc? Mənim elə bir öhdəliyim yoxdur, elə bir vəzifəm də yoxdur ki, insanları tutdurmaq üçün hansısa bir addım atım və yaxud da nə. Mən siyasətlə məşğulam və siyasi təşkilat olaraq da. Siyasətlə məşğul olursunuzsa, burada artıq demək ki, müəyyən fədakarlıqlara da hazır olmalısınız. Onu mən müəyyənləşdirəm. Mənim əvəzimə nə Şahnaz bəylər qızı, nə bir başqa təşkilat. Mənim xəttimi, yolumu, hansı taktikanı seçəcəyim, hansı strategiyanı seçəcəyim, hansı addımlardan və qanunun mənə verdiyi hansı imkanlardan istifadə edəcəyimi kimsə diktə edə bilməz. O partiyanın qərarıdır, əlahiddə qaydada. Əgər bu qərarlara üzr istəyirəm, üzr dinləyin, xayiş edirəm. Əvvəlcə dinləyin, sonra sualınızı verin. Əgər bunlara təsir etmək istəyirsinizsə, bunların içində olmaqsa, buyurun, gəlin, yazılın, strukturlara seçilin və o strukturda səs vermə də iştirak edin. Mən jurnalist kimi yerimdən qayət də məmnunum. Qayət, biz də çox məmnunuq, həm də hərəkətlərimizdən çox məmnunuq. Gücümüzə hara istifadə edirik, nəyə istifadə edirik? Biz Azərbaycanda demokratik cəmiyyət quruculuq istiqamətindən tutmuş milli problemlərin həll olunmasına qədər söhbət Qarabağdan da gedir, digər məsələlərdən də gedir. Bizim üçün siyasi partiyanın məqbul bildiyi bütün yolların hamısından hər zaman istifadə etmişik. Və dediyiniz adamlar həbsdən söhbət gedirsə, həbsdə də olmuşuq. Mən misal üçün həbsi dedim. Mən də hər kəsin boynuna bir dəfə bir həbs düşür, bizdə bir dəfə həbs olunmuşuq. Söhbət bundan mı gedir?
Həbs, bilirsiniz mi? Göstərici deyil. Həbs göstərici deyil. Nə güc üçün, nə mübarizə əzmi üçün, nə bir başqa şey üçün. Bizim problemlərin həlli istiqamətində yanaşmamız və xəttimiz fərqlidir. Mən demədim həbs hansısa bir güc göstəricisi. Buyurun. Sadəcə mən demək istədim ki, ilk baxışda qərargahı yoxdur, üzvləri həbs olunur. Mənim də qərargahım yoxdur. Mənim qərargahım şəxsi qərargahımdır. Mənə hökumət qərargahı zad verib eləməyib. Aynen. Bugün Ümid Partiyasının yerləşdiyi qərargah İqbal Ağazadənin şəxsi qərargahıdır. Mən bəyəm hökumətdən qərar yalmışam. Yaxşı, yəni ki, bu bir qədər kənardan görünür ki, yıpranmış, daim təzyiq altında olan bir partiyadır və amma ortada nəsə eləməyə çalışır. Və mən soruşuram ki, Ümid Partiyası nə eləməyə çalışır? Ümid Partiyası hakimiyyətə gəlmək istəyir və Azərbaycanda mövcud hakimiyyəti seçkilər yolu ilə. Başqa yolumuz yoxdur. Biz zorakılığı məqsədə çatma vasitəsi kimi rədd edən və həm də bunun nizamnaməsində təsbit edəmişik. Bizim başqa, biz elə-belə siyasətə nəsə söz deməyə və yaxud da fədakarlıq eləməyə gəlməmişik. Biz siyasətə, hakimiyyətə gəlmək üçün, komandamızı hakimiyyətə daşımaq üçün gəlmişik. Bundan ötürə çalışırıq. Məqbul bildiyimiz yollarla. Yox, kimsə hesab edirsə ki, bu yol məqbul deyil. Ya gəlsin partiya strukturlarında birləşsin, bu yolu dəyişmək istəsin, ya da başqa bir təşkilatda məqbul bildiyi variantlar yetsin. Heç kim Ümid Partiyasının yolunu, mövqeyini, proseslərə münasibətini, proseslərə hansı şəkildə yanaşacaq, strategiyası necə olacaq, taktika addımları necə olacaq, kimsə bunu dartışmaq səlahiyyətində deyil. Hətta jurnalist belə dartışmaq səlahiyyətində deyil. Çünki bu partiyanın kollegial şəkildə qəbul etdiyi qərar və getdiyi yol. Tamam, başa düşdük, amma siz deyirsiniz ki, biz digər partiyalar adını çəkdik ki, biz onlardan qat-qat güclüyük və hakimiyyətə gəlməyə iddialıq və biz də soruşuruq ki, mən də deyirəm ki, o sizin düşündüyünüz yolla deyil. O sizin düşündüyünüz, baxın, cəhd edənlər bizdən də 10 illərlə qabaq yaranmış partiyalardır. O cəhdin nəticəsində bir şeyə nail olublar mı? Yox. Siz də o cəhdin nəticəsini görməmsiniz. Ha, bizim də etdiyimiz cəhdlərin nəticəsini, bəlkə indiyə qədər görməmsiniz, amma mütləq onu görəcəksiniz. Sizin də, bizim də ömrümüzdə, yaşımızda, zamanımızda çatacaq onları görməyə. Amma yenə deyirəm, bu bizim müəyyən etdiyimiz strategiya və taktikadır. Bizim əvəzimizdə bunu kimsə müəyyən edə bilmir və biz kimin üçünsə küçələrdə niyə çıxmırsınız? Zamanı gələndə küçədə də olmuşuq. Yenə deyirəm, 2020-ci ilin seçkilərində Azərbaycanda ikinci bir partiya göstərin ki, bizim qədər küçələrdə, bizim qədər meydanlarda, bizim qədər kütləvi ikinci bir seçki kampaniyası aparsın. İkinci bir partiya göstərsəniz, mən burada danışdığım sözlərin hansından... Siz hansı dövrün nəzərdə? 2020-ci ilin seçki dövrün. Parlament seçkiləri dövrün. Bir partiya göstərə bilməzsiniz belə. Bir partiya, hətta bir namizəd belə göstərə bilməzsiniz. Təkcə partiya yox. Seçki situasiyasıdır və seçki situasiyasında biz bu cür istifadə edirik. Bizim hakimiyyətə gəlişimizin yolu seçkilə keçir, biz belə düşünürük. Tamam, bu ən yaxşı yoldur ki, dinç yoluna, seçki yoluna hakimiyyətə gələsən. Amma bu aparılan mübarizənin bir bəhrəsi də olmalıdır, nəticəsi. Olacaq, mütləq olacaq. Nə zaman? Nə zaman? Onu daxildəki konyunktura, beynəlxalq konyunktura, ölkənin əhalinin proseslərə yanaşması və s. hər şeydən asılıdır. Bu təkcə bizim sehirli çubuğumuzla olası məsələ deyil. Bilirsiniz, gəlin açıq danışaq bu məsələləri. Azərbaycan cəmiyyəti bizim təbirimizcə də, sivil düşünən insanların təbirincə də demokratik cəmiyyət quruculuğunda addım atmalıdır və demokratik cəmiyyət quruculuğu istiqamətində hər kəs əlini daşın altına qoymalıdır. Demokratik cəmiyyət quruculuğu istəyən adamların böyük əksəriyyəti demokrat deyil. Demokratiyadan xəbəri yoxdur. Liberal cəmiyyət arzusunda olanlar, liberal cəmiyyət arzusunu bəyan edən adamlar, liberalizmin nə olduğunu bilmirlər. Onun kimi düşünməyən, onun kimi fikirləşməyən, fərqli taktiki və strateji yolları seçən adamlar. Bu verədiyə şəkildə yamanlayırlar, ayamalar qoşurlar, sosial damğaçılıqla məşğul olurlar. Cəmiyyətin özü, həm də sıravi cəmiyyəti demirəm mən. Cəmiyyətin siyasi kəsiminin özü hələ proseslərin nədən ibarət olduğunu anlamır və yaxud da hələ özü ona hazır deyil. Böyük əksəriyyət... Zamanı hələ çatmayıb mı? Zamanı çatmayıb, zamanı çatmayıb məsələsi deyil. Bilirsiniz, iki cür hakimiyyətə gəlmə metodu olub Azərbaycanda. Əvvəl onu qeyd edeyim ki, Azərbaycanda hakimiyyətə gəlmə iki dəfə görmüşük biz. Bir, 1992-ci ilin iyun ayının 7-sində, bir də oktyabr ayının 3-ündə. Ondan sonraki hakimiyyətlər bu və ya digər şəkildə daxildən dəyişdirilir. Hər ikisi zorakılıqla.
Başka cür olmayıp. Ha kimse deyir ki iyun ayının 7'si demokratik seçki keçirilib Azərbaycanda. Doğru keçirilməyib. Baxın, demokratik seçkinin cəmi bir ay əvvəl Azərbaycanda hamı küçədə demokratik keçiriləcək prezidentdən, prezidentin bütün kadrlarını hakimiyyətə gətirib. Oktyabr ayının 3-ü 93-cü ildə prezident olmadan artık prezident öz yerində əyləşmişdi və prezidentin bütün səlahiyyətləri bitmişdi. Azərbaycanda hələ indiyə qədər bir nəfər prezident prezident olmadan prezident seçkilərində qalib gəlməyib. Amma seçkilərdə zorakılıq, saxtakarı olmuşdu mu? İyunun 7-sində. Yox, heç bir oktyabrın 3-ündə də olmamışdı. 93-cü ilin oktyabrın 3-ündə də olmamışdı. Demək ki, normal seçkilər keçirilir. Seçki demokratiyada prosedurdur. Bilirsinizmi? Prosedurlar heç zaman demokratiya gətirmir təkcə. Prosedurlar demokratiyanın bir hissəsidir. Seçki ilə, seçkinin demokratik keçməsi ilə və yaxud da seçki günü qanın, qadanın, filanın olmaması, qarşı durulmanın olmaması demokratiya gətirməz. Demokratiyanı düşüncə gətirir, şuur gətirir, təfəkkür gətirir. Bu cəmiyyətin, çox təəssüf ki, siyasi kəsiminin özünün şuuru və düşüncəsi hələ demokratik deyil, hələ liberal cəmiyyətin nə olduğunu qəbul edə bilmir, hələ demokratiyanın nə olduğunu bilmir. Demokratiya elə bilir ki, bunun dediyidir, demokratiya elə bilir ki, bunun getdiyi yolla getməkdir, demokratiya elə bilir ki, bunun dediklərini təsdiqləmək də demokratiya bu deyil. Demokratiya, liberal cəmiyyət, əslində sənlə olmayan, sənlə fərqli düşünən bütün insanlarla yanaşı yaşamaq və onun fikirlərinə hörmət etməkdir. Rasim Balayev Azərbaycan prezidentinə Babək deyirsə, bunu qəbul edəcəksən, söyləməyəcəksən bunu. Onun düşüncəsidir, o elə fikirləşir. O elə bilir ki, Babək Azərbaycan prezidentidir onun üçün. Sən Azərbaycan prezidentinə fərqli cür yanaşırsansa, o da sənin fikrindir. Bunu qəbul edəcəksən, yox sən bunu sosial şəbəkədə söyləyəcəksənsə, açacaqsansa, kəsəcəksənsə, sənin qurduğun cəmiyyət mövcud cəmiyyətdən heç yerinə fərqlənməyəcək. Tamam, bunlar öz yerində. Tutaq ki, hansısa partiya qurultay keçirdi bugünlərdə və dedi ki, tutaq yox, qurultay keçirdi və dedi ki, tərəfdarlarımızın sayını 3 milyona çatdırmalıyıq, hakimiyyətə gəlmək üçün elektorat yaratmalıyıq və s. və ilaxır. Yəni, mübarizə yollarından biri kimi bunu görür. Sizin mübarizə yolunuz nədir? Siz nə fikirləşirsiniz? Mən onu bilmək istəyirəm. Mən onu ən böyük yanlışlıq hesab edirəm. Mən onları müzakirə eləmirəm. Ümid partiyasını... Ümid partiyası fikir və düşüncələrini çatdırır, proqramını çatdırır və bizim proqramımızı, düşüncəmizi, baxışlarımızı ayrı-ayrı problematik məsələlərə yox, bütövlükdə konseptual olaraq sistem dəyişikliyindən tutmuş, təhsilindən, səhiyyəsindən, iqtisadiyyatından, idxal-ixrac siyasətindən, maliyyə siyasətindən, neft siyasətindən, insan resurslarına münasibətdən, demokratik cəmiyyət quruculuğu, konstitusiya islahatları və s. hər bir şeyə konseptual baxışlarımız nədir, biz onu zaman-zaman təqdim edirik. Təqdim etmək üçün də həm sizin jurnalistlərin bizə verdikləri suallardan yararlanıb deyirik, həm də bunu broşür və s. şəklində çap edirik. Sosial şəbəkə segmentindən istifadə edirik. Hələlik çatdırılma imkanlarımız və əhalinin də bunu qəbul etmə imkanları bizim istədiyimiz səviyyədə deyil. Nə biz istədiyimiz səviyyədə əhalilik əhaliyə çatdıra bilmirik, nə də əhali hələlik bu dediklərimizi tam şəkildə qəbul edə bilmir. Niyə qəbul edə bilmir? Belinskinin məşhur bir sözü var, deyir, məişət təfəkkürü formalaşdırır. Azərbaycan məişəti hələlik sosial cəhətdən o qədər ağırdır ki, İnsanlar fərdi problemlərinin həllini siyasi baxışların və yaxud da siyasi seçimlərinin üzərində edərək dəyişdirməyi düşünə bilmir çox təəssüflər olsun. Elə bilirlər ki, fərqli şəkildə olacaq. Qəbul etmək istəmirlər ki, bütün bunların hamısı sistemin dəyişməyi, yeni hakimiyyətin formalaşması, büdcəyə münasibət, resurslara, insanlara münasibət və s. asılıdır. Biz bunu çatdırırıq. Bunun alternativi yoxdur. Seçici sayını 3 milyona çatdırmaqla ölkəni dəyişmək mümkün deyil, nə də seçkini udmaq mümkün deyil. İqbal bəy, yox, mən sadəcə dedim ki, yəni o bir nümunə ki, onlar öz çıxış yolunu təklif edir. Haqlı daxsızdır, ona seçici xalq qərar versin, sizin seçiminiz nədir? Yəni siz öz baxışlarınızı qoydunuz ortaya ki, hələ xalq cəmiyyət hazır deyil, dediniz məişət. Mən təkcə onu demədim, mən çox şeyləri saydım, faktorum, biri də odur dedim. Aha, o zaman belə çıxır ki, bu gəlib o sizin dediyiniz mərhələyə çatmaq üçün uzun bir zaman lazım ola bilər. Demokratiya uzun yoldur, bunu mən deməmişim. Uzun yoldur, amma təxminən nə qədər uzun yoldur İqbal Ağazadə üçün? Baxın, İqbal Ağazadə üçün, İqbal Ağazadənin nə qədər ömrü var, o qədər də bu mübarizə davam edəcək. Nə zaman o yolu biz qalib gələcəyik, onu
bayağı saydığım şərtlər çərçivəsində daxili konyunktura, insanların münasibəti, seçimə münasibətləri, seçkiyə münasibətləri, jurnalistlərin, siyasi institutların, digərlərinin hamısının ortaq qoya biləcəkləri çabalar, xarici konyunktura, Cənubi Qafqazdakı proseslərin özünə münasibət, bütün bunların hamısından asıldı. Bu tək Ümid Partiyasının fəaliyyətindən asılı olsaydı, mən şələküləmi götürüb gedib oturardım prezident paradı. Təkcə bizdən asılı deyil, bilirsiniz. Bunu cəmiyyətin bütün təbəqələri, əslində cəmiyyətin jurnalisti, cəmiyyətin siyasi institutlarının hamısı sağından, solundan, mühafizəkarından, liberalından, demokratından, nə bilim, millətçisindən asılı olmayır. Hamı hazırlayır və sonra seçici seçmə imkanına malik olur və seçici baxır ki, bunların içərisindən kimi seçim. Və biz onda əminik. İsrarla əminik ki, seçicinin bircə damcı seçim imkanı olsa, bircə dəfə seçim imkanı olsa, Ümid Partiyasını və İqbal Ağazadəni seçecek. Biz buna əminik. İmkanlar lakin, verilir, yoxsa imkan, alınır İqbal Bey? Bəzi imkanlar verilir, bəzi imkanlar alınır. Biz, İndi siz biz verilən və alınan, imkanları biz, almaq istəyirsiniz? Biz verilən və alınan imkanların bütün hamısını səfərbər edib bir yerə toplamağa çalışan tərəfik. Biz deyirik ki, verilənlərin nə olduğunu götürək, alınanların nə olacağını alaq, onları toparlayaq və seçicinin rəyini dəyişib hakimiyyətə gələk. Biraz dediniz uzun yol olacaq, amma uzundur. Heç kim düşünməsin. Heç kim düşünməsin ki, bu elə bugünün sabahın işidir. Əvvəla hər bir kəs özünə baxsın ki, özü ümumiyyətlə dəyişikliyə hazırdır. Bu məsələ deyil mi ki? Bunu əlbəttə yox, özü dəyişikliyə hazırdır mı? Hər bir insan, məni dinləyən, dinləməyən, cəmiyyətin aktiv kəsimi, jurnalisti, bilirsinizmi? Siyasətçisi öz-özünə, mənim üçün yox, özünə bir sual versin ki, o dəyişikliyə hazırdır mı? O dəyişiklik üçün nələr edib böyük mənalar? Bunu siz, mən necə müəyyən edə bilərəm ki? Siz müəyyən edin, mən cəmiyyətə ritorik sual verdim. Mən demədim siz müəyyən edin. Mən dedim, hər kəs bir sual versin. Biz onu görürük. Biz onu görürük. Məsələn, biz görürük. Biz seçkilərdə, məsələn, parlament seçkilərində və yaxud da bələdiyyə seçkilərində insanların münasibətini görürük. Biz bir şeyi bilirik. Biz bilirik ki, hakimiyyətin yaratdığı vəziyyət, seçki vəziyyəti, bələdiyyə institutlarının, təşkilat aşağıdan başlayıram, bələdiyyə institutlarının cəmiyyətdəki yeri, rolu, əhalinin marağının olmaması və s. Bütün bunlar hamısı yerindədir. Lakin bununla belə, axı bir kənddə hamı bilir ki, onun xırda problemlərindən tutmuş böyük problemlərinə qədər həll etmək istədikləri və yaxud da çalışdıqları məsələdə son anda hökumətin təyin etdiyi bələdiyyənin üstünə gedir. Bunu hamı görür kənddə. Hamı bilir. Torpaq üçün də onun üzərinə gedir. Fermer təsərrüfatı yaratmaq üçün də, fərdi yaşayış evi tikmək üçün də, bələdiyyə torpağından almaq üçün də onun üzərinə gedir. Sən bunu görə-görə, duya-duya, sən bələdiyyə seçkilərində, əşi, bələdiyyənin nə statusu var, bələdiyyə neyinəyəcək, mən başa düşürəm, yenə deyirəm, olduqca azdır. Lakin bununla belə problemin olanda üzərinə getdiyin adamı niyə öz işindən seçmək barədə bir dəfə düşünmürsən? İnsanlarımız da bunu düşünməlidir. Hə, bunu biz düşündürməliyik daha çox. Siyasi institutlar, jurnalistlər və s. Özüm deyirəm mən, çünki mən həqiqətləri görürəm və həqiqətləri deyirəm. Lakin bayaq qeyd etdim, imkanımız çatan var çatdırmaq üçün, imkanımız çatmayan var. Burada bayaq da qeyd etdiyim kimi, bütün siyasi institutlar sağından, solundan, vətəndaş cəmiyyətinin nümayəndiləri, mətbuat nümayəndiləri, aktiv vətəndaşlar, sosial şəbəkə segmentində bloger kimi fəaliyyət göstərənlər, bütün bunlar hamı üst-üstə qoyub bir şey etməyi bacarmalıdır. Hər kəs marifləndirməni bir yerdə görməlidir. Daha flankəsi söymək, flankəsi aşağılamaq, flankəsin mövqeyinə görə onu cəmiyyət içərisində gözdən salmağa çalışmaq, bu siyasətlə və bu taktika ilə cəmiyyəti uzun vaxt bir yerə aparmaq mümkün deyil. Baxın Azərbaycan siyasətində. Adbaad hamını götürün. Qəhrəman və satqın olmayan bircə adam qalmayıb. Bu cəmiyyətin içərisində. Ümidlər o qədər qırılıb ki, hamının zaman-zaman satqın qəhrəman eləyiblər. Bu da nəyin nəticəsidir? 30-cu illərin sosial damğaçılıq siyasəti bu gün də davam edir. Düz sosial damğaçılıq daha əvvəllərdə mövcudur. Amma Azərbaycan cəmiyyəti 30-cu illərdə bu sosial damğaçılıqdan çox əziyyət çəkib. Və 88-ci ildə başlayadığı proses xalq hərəkatında kim ortaya çıxdı, hamı KGB-nin agenti. Hamı bir-birinə dedi, o agentdi, bu agentdi. Sonra başladılar pseudo müxalifət, sonra başladılar, nə bilim, satqın müxalifət, sonra cib müxalifəti, lap sonda avtobus müxalifəti. Nə, bu cür ayamalarla bu cür cəmiyyət hazırlamaq olmaz prosesi.
Cəmiyyət belədir, bilirsiniz, cəmiyyət. Amma herkes... o dediyiniz ayamalar var ki, bəli, müxalifətin ünvanına. Mən onlara heç bir haqq vermirəm ki, bu doğrudur, səhvdir. Sadəcə, xalqın içindən gəlirsə... Yox, onun bir nəfər atır ortalığa, sosial damğaçı olan tərəf. Bütün bunların hamısını siyasi institutlarda işləyirlər. Siyasi institut rəhbərləri və yaxud da onu çevirəsi atır. Sonra sosial şəbəkə segmentində insanlar gözləyir mövqeyi, kimin nə mövqeyi var. O mövqelərdən götürürlər və yavaş-yavaş formalaşdırırlar bu şəkildə. Onun heç birini xalq heç vaxt düşünmür. Xalq əksinə, sizcə xalq davam istəyir? Xalq müharibə mi istəyir? Siz küçədə sizə doğma olan bir kişi ilə hətta belə yaxın olan biri ilə küçədə yetsəniz, görsəniz ki, iki nəfər dalaşır. Yanınızda olan kişi gedib aralamaq istəsə belə, siz xanım olaraq qolundan dartarsınız, görəsiz əlində qanlı bıçaq var və s. deyəsən, yaxın durma. Ən vicdanlı vətəndaş polisə zəng eləyir. Biz deyirik ki, hamını tökək meydana, hamı dalaşsın. Hamı dalaşmaz. Belə olmur. Biz insanları fərqli şəkildə aparmalıyıq. Şərhlər gəlir, mənim də sizə suallarım olacaq. Buyurun, mən tamaşaçılarımıza 10 dəqiqə vaxtımız var hələ. Söz vermişdim, qoyun o sualları oxuyum. Buyurun. Demək, mən xahiş edirəm növbəti dəfə ki, təhqirlərdən qaçaq. Bizim platforma təhqirlər üçün yer deyil. Ona görə də tənqid edə bilərsiniz, fikirlərinizi deyə bilərsiniz. Mən imkan daxilində çatdıracağım. Cəmiyyət quruculuğumuz belədir, görürsünüz. İqbal bəy, xəyallar sərhədsiz olur və nikli tamaşaçı yazır bunu. Əgər düzgün qəbul olunubsa, 5000 şəxsin adı və soyadı xalqa göstərilsin deyir Arif nikli tamaşaçımız. Arif adlı şəxsə mən buradan müraciət edirəm. Ümid Partiyasının saytına girin, ümidparti.org saytına girin. 5276 nəfərin siyasi orada var. Elə bütün partiyalar seçki ilə gəlmək istəyir də. Bunu da Sədaq. Bəs nəyini etdav eləyək? Yox, o da demək istəyir ki, digər partiyalarda seçki ilə gəlmək istəyir hakimiyyətə. O, Sədaq xanıma bir şey deyim, hamı universitetə qəbul olmaq istəyir. Ən yüksək. Amma biri qəbul olur, biri olmur. Siyasi partiyalarda belədir. Biri gəlmək istəyir, amma daha yaxşıları və xalqın səs verəcəkləri gəlir və biz də ümid olaraq bilirik ki, o seçim an olanda bizdən yaxşı kimsəni seçə bilməyəcək. Seçməyəcək də seçəcək. Buna əmin olun. Siz də əmin olun və əminəm ki, Şahnaz bəylər qızı da bizə səs verənlərdən biri olacaq. Mənim adıma heç bir bəyanat verməyin lütfən. Bəyanat vermirəm, amma əminəm. Əminliyimi deyirəm. İqbal bəy, normal bir seçki olsa, biz bilərdik ki, bu ölkədə bax, bu cür bəyanat verən partiyaların nə qədərinin elektoratı var dedikləri güclərini çox istəyərdik ki, normal bir seçki olsun və bütün hamının nəhayət gücü ortaya çıxsın, siyasi gücü. Ona görə burada heç kimin yerinə danışmaq düzgün deyil. Demək, qonağınıza sual verin, zəhmət olmasa. 64 partiyanın ikisi birləşə bilmir. Bu xalqı qonağınız necə birləşdirə bilər? Tamaşaçımız yazır. Mən heç kimi birləşdirmək niyyətində deyiləm. Mən hər kəsdən seçim imkanlarına xahiş edirəm, dinləyin. Seçim imkanları olduğu bir cəmiyyətdə mən prezident, parlament, bələdiyyə seçkilərində Ümid Partiyasının namizədlərinə səs verməyin. Düşündürürəm ki, o səsi almağı düşünürəm. Mən xalqı birləşdirmək kimi bir niyyətimiz adım yoxdur. Xalq sizə səs versin, istəmirsiniz? İstəyirəm, dedim də, yolun da dedim. Amma o birləşmək deyil. Xalqın birləşməyi nə anlaşdı? Nə totalitar düşüncədir? Biz niyə hamımız birləşməliyik? Niyə birləşməliyik? Amma bayaqdan deyirsiniz ki, biz xalqın müxtəlif kəsimləri, vətəndaş cəmiyyəti, jurnalistlər də, nə bilim, siyasi qüvvələr də, kasıb da, varı da hamı bir araya gəlib, nəsə bir iş görməliyik. Mən elə bir söz demədim. Nə dedinizsə, onda gəlib fikrinizi... Dedim, bir daha fikrimi dəqiqləşdirirəm. Əgər siz də bunu bu cür qəbul etməsə... O, bizim diqqətim yayını bu, təkrar edin. Hər kəs olduğu yerdə cəmiyyətin mariflənməsi və cəmiyyətin dəyişdirilməsi istiqamətində, azad cəmiyyətin formalaşdırılması istiqamətində bacardığı işi layiqincə görməlidir, daha heç kimi yamanlamamalıdır, sosial damğa vurmamalıdır, ironik cəmiyyət quruculuğu istiqamətində sadəcə sosial şəbəkə qəhrəmanına çevrilməməlidir, marifləndirmə ilə məşğul olmalıdır. Bu, hamının birləşməsi anlamına gəlmir. Sağ da seçkini istəyir, sol da seçkini istəyir, millətçi də istəyir, mühafizəkar da istəyir, liberal da istəyir. Sən bunu seçkiyə getməyi, biri seçkini söyür, biri seçkiyə gedən satqını elan edir, biri deyir seçkiyə getmə, biri deyir seçkiyə get. Bu xalq nəhayətdə bilməlidir ki, bu hakimiyyəti nə ilə dəyişəcək? İki yol var hakimiyyət dəyişmək. Ya silahlı üsyandır, inqilabdır, ya da seçkidir. Seçki ilə dəyişmək istəməyənlər, seçkiyə gəlmə deyənlər inqilab eləmək istəmir. Bu yolda silahlı üsyan ilə. Ya bunu eləyəcəksən, ya bunu eləyəcəksən. İkisindən biri. Və seçkiyə gedəni də satqını adlandırmaq. Sən qoy adam geçsin, seçsin. Deyin, gedin, seçin. Ən layiq bildiyiniz seçin. Mənə səs verməyin. Hətta adamın özünün iddiası yoxdursa.
Kime layık bilirsiniz sona verin. Ama mütlak gelin. Bülteninizi atın kutuya. Sizin bülteninden istifade etmesinler. Sizin bülteni orada boş kalıp onun da adına yerine yazmasınlar. İkbal Bey, siz de bilirsiniz ki bazen seçiciler geçse de seçki məntəqələrində vəziyyət fərqli olur. Hətta orada müşahidəçilər... Siz neçə dəfə namizəd olmuşsunuz? Mən namizəd olmamışam. Olmamışsın. Jurnalist kimi izləmişəm prosesləri, reparti kimi izləmişəm. Jurnalist kimi izləmək bir başqa şeydir. Mənim hər seçkidə 600-ə qədər müşahidəçim olub hər məntəqədə. Və seçici gələndə sadəcə hökumətin bir zona gücü çatır ki, Mərkəzi Seçki Komissiyasında nəticəni başqa elan eləyir. Amma yerdə heç kim eləyə bilmir. Biləsiniz bunu. Mən bunu iki dəfə 2015 və 20-ci illərdə haqqı tapdalanan və haqqı yeyilən namizəd kimi deyirəm. O yerdə vəziyyəti dəyişmək üçün neyə demək olar? Vəziyyəti dəyişmək üçün mən tək olmamalıyam. Vəziyyəti dəyişmək üçün bütün dairələrdə mənim kimi mübarizə aparan onlarla namizəd olmalıdır. Bütün kateqoriyalardan, yenə deyirəm, sağından da, solundan da, partiyasından da, vətəndaş cəmiyyətindən də görmək üçün. Sizin partiyadan vardır, namizədlər. Var idi. Az biz, bizim bugün hələ tək başına, Ümid Partiyası olaraq, heç bir partiyanın da gücü çatmır hələlik. Bayaq onu da qeyd etdim ki, demokratik cəmiyyət quruculuğu istiqamətində əhalini toparlamaq üçün seçki, seçim üzərində daha ideoloji olaraq bayaq qeyd edilən o hörmətli dinləyicinin, tamaşaçının baxışındakı kimi yox. Hələlik o gücü yoxdur. Çünki bizim də çatdırma imkanlarımız məhduddur. Biz hər şeyi yerdə çatdıra bilmirik. Siz bilirsiniz, Azərbaycanda internet resurslarından yerlərdə nə qədər zəif istifadə olunur. Yox, bir yana deyirsiniz ki, biz qat-qat güclüyük digər partiyalardan, digər tərəfdən də deyirsiniz ki, bizim də gücümüz yoxdur. Bax, yox, mən, siz ziddiyyət onda da öyle. Siz hündürsünüz mən. Mən. Amma məndən də hündür var. Bu nisbət məsələsidir. Mən sizə nisbətən biraz hündür, amma o birisi ona nisbətən. Amma bu demək deyil ki, mənim gücümdən kiminsə gücü artıqdır. Yox, mən də artıqam. Lakin dəyişmək üçün o gücü yetərlidirmi, yetərli deyilmi? Məsələ bundadır. Və tamaşaçımız yazır ki, istirarla yazır İqbal Bey, onu bu sualı oxuyacağım. Tər-tər haqdakı sualımı oxuyun, bir neçə dəfə yazıb. Yazır ki, İqbal Bey deyirdi ki, xain vardı tər-tər məsələsində. Kimdir o xain? Belə bir sual verir. Onu, o sualı Dövlət Təhlükəsizlik Xidmətinə, Daxili İşlər Nazirliyinə, Respublika Prokurorluğuna, Müdafiə Nazirliyinə ünvanlayıb. İqbal Ağazadə tər-tər işinin lap ilk gündən bir şey bəyan edib. Dörd qurum bəyanat verib, xəyanətkarlar var, filan var, filan var və s. Mən demişəm, bəli, əgər dörd qurum bəyan edirsə, xəyanətkar da var, filan da var. Araşdırma sadəcə obyektiv olmayıb, yenidən araşdırma geçsin. Nə deyib İqbal deyib ki, kimsə xaindir, kimsə xaindir. Boş mənası şeylərlə məşğuldur. Soruşur ki, General Həsənov və General Vəliyevlə hansı yaxınlığı varmı? Valla ki, ömründə mən onların üzünü də görməmişim. Aha. Demək, digər suallara da baxım, sonra keçək başqa mövzulara. Bültenlər boş şeyd istədikləri nəticələri qeyd edirlər. Bax, bizi əslində məğlub eləyən budur. Bizi məğlub eləyən budur. Hər dairədə bülteynlərə dostlar, əziz tamaşaçılar, dinləyicilər, sosial şəbəkə istifadəçiləri, hər kəs bu laqeydlikdən və həm də məsuliyyətdən özünü azad etmək hissini bu şəkildə ucuz adlatmaq istəməsə, bülteynlərin çox vacib olduğunu qəbul etsə və digərlərinə də bunu təlqin etsə, inanın ki, seçici aktivliyinin qarşısında kimsə dayana bilməz. Mümkün deyil. Biz seçkiyə çox az adam gedirik. Olduqca az adam gedirik. Mən suallara baxım, keçək digər mövzulara. İmkan düşdükcə, mən tamaşaçılarıma söz verirəm ki, imkan olduqca mən o suallara qayıdacağım. Bu arada verilişimizi bəyənin, paylaşın ki, daha çox tamaşaçı bizi izləyə bilsin. Demək, reyestr məsələsi. Reyestr məsbuat üçün də yaradılır, partiyalar üçün də yaradılır. Sanki bir çərçivə salırlar getdikcə. Qeydlərlə bağlı müəyyən məhdudiyyətlər var. Sizcə hakimiyyət hara aparmaq istəyir problemi? Gəlin biraz da hakimiyyətin siyasətindən danışaq. Mən hakimiyyətin siyasətindən danışmaq və hakimiyyətin siyasətinin doğru və yaxud da yanlış olduğu barədə fikirlərimi dəfələrlə açıq bildirmişəm. Və mən isə bilirəm ki, hakimiyyətin bütövlükdə İdarə etməsi də, sistemi də hamısı yanlışdır və onu dəyişib yeni ümid hakimiyyəti qurmaq üstündə çalışıram. Amma mən indi hakimiyyət bunu edir, hakimiyyət niyə bu məsələdə bunu belə etdi, mən o sahə üzrə ekspert deyiləm. Mən siyasi institutdan və siyasi institutda deyir ki, bir mənalı, ay hörmətli seçici, ay vətəndaş, ay dinləyici, ay tamaşaçı, bu hakimiyyətlə
biz problemlerimizi halledebilmeyecek. Biz ilk seçkide, ilk fırsatta kömeyliğin, destek verin, hakimiyet değişilsin ve problemlerin ister sosyal, iktisadi, siyasi, medeni, humanitar vesaire bütün sahalarda hamısını halleden bir komanda koyar ortalığa. Hakimiyet niye böyledir? Hakimiyet de öz ömrünü uzatmak istiyor. Hakimiyet de hesabı, hakimiyet için de doğru olan budur ki, deyir, ben bu şekilde hakimiyet ömrümü daha uzun eleyebilirim. Hakimiyeti daha möhkəm saxlayabilirim. Seçiciye daha çok təsir edebilirim. Siyasi proseslere daha çok təsir edebilirim. Yani bu mənə haqq kazandırma olar mı hakimiyete? Mən hakimiyete haqq kazandırsaydım, hakimiyetle bir yerde olar. Mən hakimiyetle niye bir yerde deyilim ki? Haqq kazandırmadığım için. Çünkü hakimiyetin de öhdəlikleri var. Elbette hakimiyet öhdəliklerini yerine... Təmin etməlidir o təməl azadlıqları. Razıyam, hakimiyet təmin etməlidir ve hakimiyet de hesab edelim ki bunları etmədiyinə göre biz de müxalifik. Bu kadar basitdir bu. Yani bunu bize sual vermek biraz doğru değil. Siz bunu ziyalıya sual verebilirsiniz, bir şairə, bir yazıcıya sual verebilirsiniz. Bir müxalif partiyasını deyirsiniz ki, hakimiyyət düz edir, hakimiyyət düz eləmir. Mən demedim düz edir, dedim ne eləmək istəyir? Hakimiyyətin ne eləmək istədiyini hakimiyyətdən soruşun. Hakimiyyətin etmək istədikləri hakimiyyətə aiddir. Siz de mənim sualımı, zəhmət olmasa. O hakimiyyətə aid bir şeydir. Hakimiyyət nə etmək istəyir, o hakimiyyətə aid olan bir şeydir. Biz hakimiyyətin bütün sferalarda, sosyal, siyasi, iqtisadi və s. humanitar, hüquq sahədə etdiklərini dəstəkləmirik. Qarabağ məsələsini dəstəkləyirəm. Açıqda mövqeyimi qoyuram. Çəkinmədən mövqeyimi qoyuram. Sona qədər də dəstəkləyəcəm. Baxmayaraq ki, Qarabağ siyasətində hükuməti tənqid edənlər də var. Olsun, o da onun mövqeyidir, onu da qəbul edirəm. Yəni siz amma bir mənalı siyasəti dəstəkləyirəm. Mən bir mənalı dəstəkləyirəm, bir mənalı da hükumətin yanındayım. Məsələn, deyirlər ki, Laçın yolunu bağlamaq gərginliyi daha da artırdı. Çox səhv edir. Çox səhv edir bunu demək. İmkan olsa, Laçın yolunu ümumiyyətlə bağladıb, Ermənistanla Azərbaycan arasında mən icabandan açardım. Ümumiyyətlə o yolu tamamilə qapadardım. Niyə açmalıyam ki mən? Mənim harada öhdəliyim var ki, kim Azərbaycan qarşısında öhdəlik qoyub ki, mən Laçında keçid məntəqəsi qurmalıyam? Harada yazılıb bu? Mənim kitabımda Azərbaycan qrup. Qrupsa hükümet bu istiqamətdə dəstək verirəm. Daha da sərt olmalıdır. Lakin kimsə bunu qurmamalıdır. Niyə qurmamalıdır? Bizim üzr istəyirəm ifadəyə görə açıq qapı prinsipi ilə ölkə idarə edirik. Niyə? Bizim sərhədin açıq olmalıdır ümumiyyətlə. Amma niyə onda alternativ yolu da təklif eləməsin hökumət? Alternativ yolu yoxdur ki zaten. Bağladı, qapatdı, alternativ yol məsələsi bitdi. Ağdam-Xankəndi deyir, o ərazi. Yaşayır, icma zədi yoxdur. Azərbaycanda icma kimi qeydiyyatdan da keçmək zədi yoxdur. Ne icma? Azərbaycan vətəndaşıdır. Ya qəbul edəcək, ya etməyəcək. Ne icması? Yaşı vətəndaşlara necə yardım aparır? Vətəndaş əvvəlcə vətəndaşlığı qəbul edəcək. Əvvəlcə mən Azərbaycan vətəndaşıyam deyəcək. Deməyəcəksə Azərbaycanın ərazisindən çıxacaq. Bu qədər sərt və bu qədər açıq. Əvvəlcə deyəcək ki, mən Azərbaycan vətəndaşıyam. Ondan sonra haradan istəyir, hara istəyir, necə istəyir gedə bilər. Yox, Azərbaycan vətəndaşlığını qəbul eləmir burada yaşayan. Azərbaycana silah qaldırır. Azərbaycanın sərvətlərini dağıdır. Siz bilirsinizmi orada nə qədər onlar Azərbaycan sərvətlərinin dağıdılmasında iştirak ediblər, o evlərin talan edilməsində iştirak ediblər. Bugün hələ bu qədər humanistcəsinə dəstək verilir onlara, kömək olunur onlara, deyir reinteqrasiya prosesi keçək, amnistiya aktı verilsin. Hep başımıza çıxacaqlar. Belə şey olmur. Dövlət dövlətdir. Bu amnistiya haqda siz nə düşünürsünüz? Mən düşünürəm ki, ağır və kütləvi cinayətlər törətməmiş, xırda cinayətlərdə və yaxud da hərbi qulluqda iştirak etmiş adamlara amnistiya təpiq etmək olar. Vaxtımız biraz. Bilirəm, məhduddur. Onda mən Qubad bəyinə bağlı sualımı verim. Qubad İbadoğlu həbsdədir. Və son illərdə ilk dəfədir ki, müxalifət partiyasının sədri həbs olunur. Necə bilirsiniz, müxalif düşərgə yetərincə dəstək verə bilirmi, yoxsa bundan artığına gücü çatmaz? Hər halda hamı bacardığını eləyib, yəni bu qədər. Təməl yanaşmamız. Nə edə bilirsiniz? Bəyanatımızı vermişik, mövqeyimiz demişik, pisləmişik. Bu qədər. Məsələ bilirsiniz nədədir? Biz əvvəldən siyasi institutlar olaraq da, cəmiyyət olaraq da demokratiyanın ayrı-ayrı adamların həbsdən azad olunması, onun hüquqlarının bərpası istiqamətində başa düşdük və bu cür. Flankəsi tutdular, flankəsi azad edin, flankəsi tutdular, flankəsi buraxın. Amma flankəsi niyə, ümumiyyətlə adam niyə tutulmalıdır, cinayəti yoxdursa, falan yoxdursa. Bu prinsiplərlə biz prosesə yanaşmalı olmadıq və elə biz hakimiyyət tutdu, biz buraxdırmağa çalışdıq, hakimiyyət tutdu, biz buraxdırmağa çalışdıq. Bəyanatlar bu istiqamətdə oldu. Mən isə belə prinsiplər dəyişməlidir və biz hakimiyyətlə indi danışıqlar daha çox
siyasi məhbus olmadan, siyasi məhbus hesab edilən insanların hamısının həbsdən azad olunması və yaxud üzərində məhkəmə qurulma işlərinin hamısının dayandırılması və böyük bir amnistiya aktının hazırlanması ilə bağlı danışıqlar aparmalıyıq və bu istiqamətdə proses getməlidir. Yoxsa bugün Qubat İbadoğlunu buraxacaq, tutacaqlar, sabah bir ailəsini tutacaqlar, bir gün o birisini buraxacaq. Kim tutmayıblar ki, hamı tutulub. Azərbaycanda tutulmayan iki adam qalıb. Bir İsaqəmbər deyəsən bir ay həbsdə olub. Bir də Əli Kərim tutulmayıb, qalan hamı tutulub. Və tutulmayan bir adam qalmayıb. Yaxşı, bu dediniz ki, bir amnistiya olsa, siyasi məhbuslar. Bəli, bəli. Siyasi məhbussuz Azərbaycan. Amma yenə də sistem olsa, mexanizm olsa, yenə olmayacaq mı? Sistemi siyasi institutlar vasitəsindən biz bilirik dəyişməyə, məhkəmələrin azad olunması filan. Əgər məhkəmə azad olmuş olsaydı, bugün biz siyasi məhbus məsələsindən danışmalıyıq ki, Azərbaycanın təsdiqləri olsun ki, azad məhkəmə... O zaman bu çıxış yoludur mu? Yox, çıxış yolu deyil. Bugünkü mərhələdə çıxış yoludur. Bugünkü mərhələdə. Biz bütün problemlərin hamısını birdən həll edə bilmərik. Həll etməyə də gücümüz yoxdur. Azərbaycan cəmiyyətinin gücü yoxdur. İqbal Ağazadə olaraq mənim yox, cəmiyyətin gücü yoxdur. Hissə-hissə problemlərin həll olunmasını istəyirsə, onun Qubad İbadoğlunun azadlığından keçmir. Bütün siyasi məhbusların azadlığından keçir. İqbal bəy, bir ara hakimiyyət, iqtidar müxalifətə diyaloq təklif edirdi, diyaloq haqqında danışırdı. Nə oldu məsələnin axırı? İndi də davam edir. Davam edir. Var mı diyaloq ortada? Diyaloq, predmetli diyaloq və yaxud da belə deyək, hamını düşündürən və hamını narahat edən bir məsələlərin dartışılması və yaxud da diyaloq nəticəsində müzakirə çıxarılması yoxdur. Çünki hələlik seçki situasiyası olmadan, seçki məcəlləsi, məsələn, dünən var idi siyasi partiyalar haqqında qanun, parlament dinləmələrində oldu, prezident aparatında da dinləmələr oldu, mətbuatla da dinləmələr oldu və s. hamı mövqeyini ifadə edir. Amma axırda yenə hakimiyyət deyəndə oldu. Bilirsiniz necə, o gedir parlamentə, parlamentdə çoxluqdur, knopkanı basırlar, düyməni basırlar, səs verirlər, qəbul edir. Onda bu diyaloq... Onu dəyişməliyik. Diyaloq, bilirsiniz, diyaloq təkliflər dinlənilir və s. Bir çoxlan dedik ki, o zaman sadəcə görüntü xatirə diyaloqdur. Görüntü deyil, bilirsiniz. Təklif olan təkliflər var idi, qəbul olunan təkliflər də var idi, bir sıra təkliflər indi yadımda deyil hansı. Amma əhəmiyyətli təkliflər idi mi? Əhəmiyyətli, əhəmiyyətli idi, əhəmiyyətli deyildi mi? Demək, daha çox işləməliyik ki, əhəmiyyətlilər olsun. Daha çox işləmək nəyə deyirsiniz? Hakimiyyətlə diyaloqa getmək yoxsa? Hər bir şey, hər bir şey. Niyə bir kontekstin üzərində vurğuluyuruq ki, bunu mu nəzərdə tutursunuz? İşləmək deyəndə siyasi institut və yaxud da siyasi şəxs olaraq bütün sferalarda nə mümkündür işləməyin hamısını nəzərdə tuturam. Təşəkkür edirəm. Vaxtımız bitdi. Efirdə suallarımız qaldısa üzrü sayın. Çünki vaxt artıq 8 dəqiqədir bitib. Mən təşəkkür edirəm tamaşaçılarımıza ki, səbrlə bizi izlədiniz. İqbal bəy, çox sağ olun. Gəldiniz və burada sağollaşırıq. Gələn bazar ertəsi yenidən görüşərik. Sağlıq olsun.